and gentlemen, it's JoJo Velvet. Once there was a rock star who sang a rock song. Along came a rapper who sang a different song. You'd hear rock, rock, roll, roll, boom, boom. Yo, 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 hey dog, that sounds pretty cool. Once there was a rock star who sang a rock song. Along came cheerleaders who sang a different song. You'd hear rock band, rock band. She's the gal that I love best. To the food, oh, rude. To the food, woo. To the food, oh, rude. To the food, oh, rude. To the food, oh, rude. A womp, bum, a loom, bump, a lump, bump, bump. Amma çox güman ki, bilmirsiniz. Elə isə mən deyim, siz də mənə qulaq asın. Bugün nə günüdür? Hə, deyirəm axı bilmirsiniz. Bugün 10 Mart Milli Teatr günüdür. Bəli. Azərbaycanda Milli Teatrımızın yaranması, yaranma tarixi 10 Mart 1873-cü ilə təsadüf edir. Məhz bugün Bakıda Riyanli Gimnaziyasının tələbələrin ifasında Mirzə Fətəli Axundzadənin Sərgüzəşti Vəziri Xanı Lənkəran tamaşası oynanılmışdı. Onun üçün də 10 Mart tarixi teatrımızın yaranma günü kimi qeyd olunur. Bir də ki, ay cəmat, bu teatr ki var, çox qəliz məsələdir. Həm qəlizli, həm də çətin, kinodan da qəlizli, bəli, bəli. Teatr böyük məfhumdur. Teatr insan ruhunun yaşamıdır. Teatr canlı sənətdir. Teatr bayramdır. Teatr bir məmləkətin kültür səviyyəsinin aynasıdır. Teatrı sevin, çünki teatr bayramdır. Teatr gözəllikdir. Bugün isə teatr özü sizin görüşünüzə gəlib. Beləliklə, Akademik Musiqili Teatrın Paris Notre Dame İtihaf tamaşasından bir neçə parçanı sizə təqdim edirik. Alqışlarınızla!
eğlendiysə, eğlencemizə başlayırıq. Sən kimsən? Mən gənc şairəm. Gəlməyəm. Adım Qriqoardır. Adım Qriqoar. Çox gözəl. Qriqoar. İndi isə bizə nə lazımdır? Gözəllik lazımdır. Hə? Əlbəttə. Rəqs lazımdır bəlkə, hə? Rəqs! Rəqs! Thank you.
Heç vaxt belə gözəllik görməmişəm. Bilmirsən, adı nədir bu mələyin? Esmeralda. Esmeralda. Hüsünkar bu qaraçı qız. Paris gənclərinin ağlını başından almış. Şərəfim and içirəm, bu qıza görə ağıl başdan çıxar. Axıdar haqqam, qardaş qatına çevirərsən. Zəncirləri doğrayıb səndən yanıma
kömək olsun mənə bu sevdə. Yoxsa ilas yoxdur mənim üçün eşkində. Məni dərk etməmək qoyma bu dünyada. Heç olmazsa mənim o şirin rüyada. Yalnız ölümdür mənə son çıxış yolu. Özün öldür, xilas et əzabda məni. Bəli, əziz tamaşaçılar, siz Rotterdamlı Gozbel'in böyük sevgisindən bəhs edən kiçik bir səhnəyə baxdınız. Biz isə gedirik, çünki axşam tamaşamız var. Siz isə tamaşalara gəlin. Teatrı sevin. Bir də ki, biri-birinizi sevin. Çünki həyatda sevgidən dəyərli heç bir şey yoxdur. Bayramınız mübarək! Yaşasın teatr!